qayalıq qurumun sudakı sürəti 18 km saat olarsa, axına qarşı 3 saatda neçə kilometr yol gedir? Müəllimlər, biz bu məsələni gəlin asan olsun deyə sizlər üçün mərhələlərlə təqdim edək. Deməli, biz birinci mərhələdə nə yapacağıq? Baxın, çayın axını ilə nazimi dəfə gedir. 4 saatda. 4 saatda. Gedilən yol nə qədər? 92. Yəni 1 saatda deyən 3 kilometr yol gedir. Bax, biz sürətli ilə sürətlənmək üçün x bərabərdir v vektorundan istifadə edirik. Hansı ki, gedilən yol var, zaman var, ancaq sürət yoxdur. Deməli, çayın axını ilə, çayın axını ilə sürəti tapmaq üçün nə edirik? Sürəti zamanlamaq. Bölür. Sürəti tapmaq üçün gedilən yolu zamana bölürük. Bəli, yəni 92-ci bölümdə bölür, sürət alırıq. Eləyəcək, bəli, 2-3 kilometr saat. Artıq bizim sürətimiz axın ilə məlumdur. Biz, deməli, tapmalıyıq ki, üçüncü, ən sonda, qayıq axına qarşı 3 saata nə qədər yol gedir? Baxın, məsələdə qulqun sudakı sürət verilir. Deməli, bir qayıq bərabərdir 18 km saat. Qulqun sudakı sürət məlumdur. Biz sonda tapmalıyıq, deməli, axına qarşı sürəti. V əx üstünü yapıcaqla, bu necə idi? V qarı, sudun V qarı, düzdürmə? Amma biz V əni tapmaq üçün çayın atma sürətini bilmirik. Gəlin, V, deməli, A bərabərdir, V qarı, üstəcən V çay, düzdürümdən çayın atma sürətini tapaq. V A bizdə var. 23 km saat. 23 bərabərdir. 18 km saat. Bəli, 18 çəkəcək. Yəni ki, burada çayın axma sürətidir. Çayın axma sürəti deməli necə olacaq? 23-dən 18-ə çıxırıq. Çayın axma sürəti